Allah'ın salamı olsun hər kəsin üzərinə. Allahımız Quranda buyurur ki, 5-ci surənin 68-ci ayəsində siz Qurana düzgün əməl etmədiksə buyurur Allahımız. Allah yanında məqbul, dini baxımdan doğru olan heç bir şey üzərində deyilsiniz. Qurana düzgün əməl etmədiksə, dini baxımdan doğru olan, Allah yanında məqbul sayılan heç bir şey üzərində deyilsiniz. Quran 2-ci surənin 131-ci ayəsinə əsasən İslamın tək bir şərti vardır, sadəcə Allaha təslim olmaqdır o şərt. İslamın tək bir şərti var, o da Allaha təslim olmaq. 7-ci surənin 3-cü ayəsində də Allahımız mənası nədir deyil. Allaha təslim olmanın tək bir şərti sadəcə Qurana uymaqdır. İndi bu şiə, sünni falan deyirlər, amma Qurandan kənara çıxırlar, hədisləri əsas götürürlər. Ona görə də bu adamlara olan dediklərinə inanmaq lazım deyil. Çünki onlar özlərindən din çıxardırlar. Quran anlaşılmaz deyirlər. Quran çox sadə, Allah asan, yəni dillə bizə başa salır. Hətta ayədə də var, 4 ayədə mən özüm yadımda saxlamışam. Allah buyurur ki, biz bu Quranı asanlaşdırdık ki, başa düşsünlər, düşünsünlər, anlasınlar. Heç gör bir ibrət alan varmı? İbrət almaq üçün də çalışıram inşallah və inşallah Peyğəmbərin davamçılarından olar. Bu şəkil nədir? Bu YouTube kanalında profil deyirlər. Elə bir kanalın şəkilidir. Məndə Nəsrova Sevinç. 2 dənə var. Elə Nəsrova Sevinç. İkisi də indi işləmir. Orada bunu niyə paylaşıram deyim. Qiymətli. Yəni hər şeydən uzaq olan Allahın qiymətli deməkdə olmaz. Çox dəyərli, yəni bizim üçün, hər birimizin xoşbəxtliyi üçün, yəni Allahın buyurduğu ayələrlə bağlı orada videolar çəkmişəm. Birində belə profilin birində 191 abunə deyəsən, yəni o birisində abunəçi yoxdur amma. Biz xeyli orada videolar var, ayələr var. Hansı ki, yəni ayədən qırağa çıxmaq yenə deyirəm də, diyorlar demir. Sonra 5-ci surənin 68-ci ayəsi, dedim ona başlayanda sonra dinin qaynağı Qurandır. Bir də Əhmədova Sevinç adlı YouTube'da kanalım indi işləyir. Orada da inşallah paylaşacağım. Əvvəl paylaşdıqlarım silindi hamısı. İnşallah Allah yanında məqbul, dini baxımdan doğru olanların üzərində o. Yəni Allahımız unutmayaq ki, Allah bizim cənnətdə keyf eləməyimizi istəyir. Sağ olun. İnşallah, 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 inşallah. Seçdim, bildirdim məni. Aha. Sən nə istəyirsən? Allah buyurur ki, aha. Yəni dəvət edirəm də, nəyə? O şiə, sünni falan deyirlər, amma Qurandan kənara çıxırlar. Nəysə. Nəysə. Mənə nəysə deyilir, bir dənə söz deyim, yaxşı deyim. Məsciddə əgər Yasin surəsini o boyda oxuyurlarsa, ölüyə, ora, bura, hər yerdə. Əgər onun 70-ci ayəsinə baxmırlarmı ki, Allah deyir, nə deyir? Allahımız buyurur ki, Quran dirilər üçün öyüd nəsiyyətdir. Dirilər üçün öyüd nəsiyyətdir. Quran Yasinin özündədir, sonra başqa ayələrdə də var. Əgər o mollalara uymasınlar da sizə, bəli, çünki Allahımız bizim Quranda qurban olma Allah. Sən cihad edirsən, tələs. Başqa işlərində var, tələs. Sağ ol.